Öfsan qəsəbəsi İlçin Məmmədov küçəsi əsl göl məçəyə çevrilib. Buradan hərəkət edən avtomobillər bəzən yolda batır, ən yaxşı halda isə içinə su dolur. Sürücülər bildirib ki, bir neçə gün əvvəl yağış yağmasına baxmayaraq bu yol hələ də yağışçılar ilə doludur. Kanalizasiya sistemindən isə ümumiyyətlə söhbət gedə bilməz. Adiyyəti qurumlar işçiləri özləri bu yoldan istifadə edir. Amma niyə həll etmirlər, bax onu anlamırıq. Yolda olan görüntüləri sizə təqdim edirik. Öfsan qəsəbəsində belə bir yola rast gəldik. Balotanın içində əlbəttə ki evlər də yaşayış yerinin düz yanında. İnsanlar bu vəziyyətdə yaşayırlar. Kanalizasiya sistemləri işləmədiyindən bu yol bərbad bir şəkildə gəlib çıxıb.